tanıyır ki mən Cəlləbaddıyam. Cəlləbaddsız yoxsa həməşərəlisiz? Həmşəri də deyərlər ona. Həmşəri olan, həmşəri də olarlar, hasıllı da demək olar, amma Astarxan Bazar da demək olar, Cəlləbad da demək olar. Elə yaxşı Cəlləbaddı ki, gəldi dayandı orada. Mən Cəlləbadda doğulmuşam, Cəlləbadın Bayxanlı kəndində. Atam da elə o Cəlləbad, o Bayxanlı kəndində doğulub. Amma babalarım əksəriyyəti, atamın atasından tutmuş, babasından tutmuş, hamısı İranın Qaradağ vilayətindənik. Cənubi Azərbaycanlı. Cənubi Azərbaycanlı, Kəleybərlik. Mən o yerlərin hamısını bir 5-6 il bundan qabaq getdim, özümlə gördüm, gəzdim. Başlar sarı yaşıgam, ezayım başlar sarı yaşıgam.